Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız İqtisadi Təşəbbüslərə Yardım İctimai Birliyinin rəhbəri, iqtisadçı Azər Mehdiyevdir. Biz onunla ölkədəki iqtisadi vəziyyətdən və manatın durumundan danışacağıq. Xoş gəlmişsiniz Azər bəy. Xoş gördük. Əvvəlcə soruşaq ki, Avropa Birliyindən Böyük Britaniyanın çıxması dünyanın iqtisadi xəritəsində nəyin dəyişməsinə səbəb olacaq? Nə dəyişəcək? Çox ciddi bir hadisədir. Yəni, əslində, son dövrlərin ən, belə deyək ki, ciddi hadisələrindən biridir və təbii ki, xüsusilə nəzərə alsaq ki, son illər dünyada əsas aparıcı tendensiyalardan biri qloballaşma olmuşdur. Yəni, xüsusilə inkişaf etmiş ölkələr üçün. Artıq bu, müəyyən qədər həmin o qloballaşma təşəbbüslərinə zərbə hesab etmək olar. Çünki gözlənilmədən birdən Böyük Britaniya Avropa Birliyindən çıxmaq haqqında qərar verir. Hətta Böyük Britaniyanın özünün bir çox siyasətçiləri üçün gözlənilməz oldu. Onlar ümid edirdilər ki, səs vermə fərqli nəticə çıxaracaq. Və artıq görürük ki, bu proses başlandı. Yəni, artıq belə deyək, Avropa Birliyinin parçalanması prosesi başlandı. Bu, təbii ki, siyasi nəticələr də müxtəlif ola bilər. Hətta artıq siyasi ekspertlər Böyük Britaniyanın özünün parçalanma ehtimalını, Avropa Birliyindən başqalarının çıxma ehtimalından danışırlar. Ancaq iqtisadi təsirlər artıq özünü çox gözlətmədi. Artıq bilirsiniz, dünya bazarları bundan ciddi, belə deyək ki, sarsıntılar keçirdi. Həm funt sterlingin dəyərdən düşməsi, artıq bir çox iqtisadçılar, ekspertlər Böyük Britaniya iqtisadiyyatının bundan ciddi zərər görəcəyini söylüyor. Amerika Birləşmiş Ştatlarında mərkəzi ehtiyat sistemi, federal ehtiyat sisteminin rəhbərləri bəyanatla çıxış edədilər ki, artıq bu proses Amerika iqtisadiyyatına da öz mənfi təsirlərini göstərəcək, işsizliklə bağlı, belə deyək ki, ümumi iqtisadi fəallığa mənfi təsir göstərəcək və da təbii ki, bu da hətta onların bu il ərzində uçot dərəcələrinin yenidən baxılması ehtimallarından qaldırır. Yəni, faktik olaraq onların istədikləri bu prosesdə, belə deyək, dolların kursu ilə bağlı baş verən proseslər o istiqamətə gedir. Yəni, o baxımdan artıq, belə deyək ki, hətta uçot dərəcələrinin belə dəyişilməməsi ehtimalı ola bilər. Çünki bu ölkələrin iqtisadiyyatı o qədər bir-biri ilə, belə deyək ki, əlaqəlidir ki, bir ölkədə baş verən proseslər istərsəm digər ölkələrin iqtisadiyyatına öz təsirlərini göstərir. Yəni, bu baxımdan, hansısa formada təsir olacaq? Bu, Avropaya da, Avropa iqtisadiyyatına da, Amerika iqtisadiyyatına da öz təsirlərini göstərəcək. Azərbaycan təbii ki, dünya iqtisadiyyatına o qədər də belə deyək, ciddi bir inteqrasiya eləmiş ölkə deyil. Bunun fond bazarlarında ciddi səhmləri satılmır. Ölkənin qiymətli kağızları hansı böyük ölkələrdə satışından biz danışa bilmərik. Azərbaycana əsas təsir neft vasitəsilə, bilirik ki, Azərbaycanın əsas belə deyək ki, valyuta gətirən amili neftdir, ixracımızda neft üçün təşkil edir. Və burada təbii ki, biz Azərbaycana təsir deyəndə ilk baxımdan məhz neft bazarlarına təsirdən danışa bilərik. Neft bazarlarına bunun ciddi bir təsiri olacaqmı? Təbii ki, bu təsir yalnız iqtisadi fəalın azalacağı təqdirdə neftə olan tələbatın azalması və neft qiymətinin azalması fonunda özünü göstərə bilər. Və bir də təbii ki, Azərbaycanın özünün valyuta ehtiyatlarının tərkibinə görə hər hansı bir təsirlər ola bilər. Bu da ölkənin valyuta ehtiyatları müxtəlif valyutalarda olduğundan təbii ki, funt sterlingin dəyərdən düşməsi, doların dəyərə minməsi burada o bir, deyək, bir-birini qarşılıq kompensasiya etmək gücünə malikdir. Hər halda bu təsirlər zaman keçdikcə özünü göstərəcək. Yəni, bu artıq qızılın qiymətinə öz təsirini göstərməkdədir, digər proseslərə təsir göstərməkdədir. Təbii ki, bu prosesin daha çox Avropa, Amerika iqtisadiyyatına, Britaniya iqtisadiyyatına təsir olacaq. Yalnız onların vasitəsilə Azərbaycan iqtisadiyyatına öz təsirini göstərə bilər. Ancaq birbaşa təsirlərdən biz danışmaq o qədər də mümkün deyil. Son günlər ölkədə dolların məzənəsində, yəni artımlar müşahidə olunur, cüzi də olsa, növbəti devalvasiya ehtimalı varmı? Manat hara qədər ucuzlaşa bilər? Ümumiyyətlə, Azərbaycan iqtisadiyyatı hələ bir ciddi sabitləşmə nöqtəsinə qədəm qoymuyor. Təbii ki, biz dekabrda baş verən devalvasiya, ondan sonra yanvar-fevral aylarında bir qeyri-müəyyənin artmasını şahid olduq. Bazarlarda gərginlik var idi, bank sektorunda həddən artıq çox, belə deyək, çaxnaşma prosesləri baş verirdi. Bu prosesi nisbətən sən gitməyə nail oldular. Yəni, buna da nail olmaq nəyin hesabına oldu? Bu, heç də iqtisadi vəziyyətin yaxşılaşması deyil. Əksinə, iqtisadi fəallığın azaldılması hesabına, ölkədən valyuta axınının azaldılması hesabına, dollar olan tələbatın azaldılması hesabına buna nail olundu. Və eyni zamanda həmin dövrdə
ayrı-ayrı müəssisələrdə kütləvi ixtisarlar prosesi gedirdi. Müəyyən inzibati təsirlərlə bu ixtisarların qarşısını almaqla ayrılındı. Və sanki indi belə bir təsəvvür formalaşır ki, ölkə iqtisadiyyatında bir sabitlik əldə olunub. Ancaq bu təəssüf ki, belə deyil. Ona görə ki, bir yandan biz görürük ki, ölkəyə valyuta daxil olmasında ciddi bir artım biz müşahidə eləmirik. Hətta təbii ki, ilin əvvəlində neftin qiyməti 30 dollar səviyyəsinə düşmüşdürsə və təhlükə daha çox azalmağa doğru gedirdirsə, son aylar biz görürük ki, davamlı olaraq 45-55 dollar arasında bir belə deyək ki, çərçivə formalaşır və neftin qiyməti oynayır. Bu, ən azı 30 dollar deyil və hökumətin müəyyən qədər sərf elədi əlavə vəsait əldə olması baxımından. Bu da hökumətin mövqelərinin möhkəmləndirməsində rol oynadı. Ancaq hələ də Azərbaycan bank sektorunda belə deyək ki, gərginlik davam edir. Hələ bank sektorunun o problemlərdən həllini artmaq mümkün olmayıb. Bu problemli kreditlər artmaqda davam edir. Biz o barədə danışacağıq. Belə deyək, bankların real sektoru kreditləşməsində ciddi problemlər var. Kreditlər artmır, azalır. Əmanət cəlb olunmasında problemlər var. Əksinə, bank sektorunu canlandırmaq əvəzinə, kreditlərin faizini aşağı salıb, real sektora kredit vermək əvəzinə hökumətin addığı adımlar yüksək faizli istiqrazlar, Maliyyə Naziri istiqrazlar buraxır. Müəyyən, belə deyək ki, depozit hərraşları keçirir və bu da həmin o bankların müəyyən qədər ehtiyatlarının Mərkəzi Bank tərəfindən, Maliyyə Naziri tərəfindən cəlb olunmaqla onlara gəlir götürmə imkan yaradır. Yəni, faktiki olaraq resurslar iqtisadiyyatın real sektoruna axmır, kənara axır və bu da təbii ki, iqtisadi canlanmanı belə deyək, pisləşdirən iqtisadi canlanmaya imkan vermir. Və nəhayət, dövlət büdcəsi var ortada. Dövlət büdcəsi gəlirlərlə təmin olunmalıdır. Neft gəlirlərinin azaldığı bir şəraitdə bu vəsaitin cəlb olunması əsasən iqtisadiyyatın digər sektorlarına yönlənməlidir. Və bu halda da iqtisadi fəallığın azaldığı, müəssisə və şirkətlərin gəlirinin azaldığı bir şəraitdə qaçılmazdır ki, vergilər azalmalıdır, vergi daxil olmaları azalmalıdır. Bu halda da inzibati baskılar müəssisələrə artır və bu da müəssisələrin öz fəaliyyətini dayandırması kimi hallara gətirib çıxara bilər ki, bütün bunlar onu göstərir ki, iqtisadi durum hələ ki, vəziyyət pisləşməyə doğru gedir və bu da birbaşa manatın taleyini müəyyən edir. Çünki manat iqtisadiyyatı deyil, iqtisadiyyat manatın taleyini təyin elədiyinə görə biz deyə bilərik ki, manatın məzənnəsinin sabitləşməsi prosesi hələ ki, baş verməyib. Məzənnənin getdikcə azalması, manatın dəyərdən düşməsi qaçılmazdır. Ancaq bu proses nə qədər tənzimlənən formada olacaq və nə qədər belə bir deyək, kəskin bir devalvasiyaya atılacaq, bu sonrakı adımlardan, hökumətin adımlarından atılır. Hələ ki, Mərkəzi Bank prosesləri sanki o üzən məzənnə adı altında özləri müəyyən qədər tənzimlənən üzən bir siyasət həyata keçirməklə prosesləri nəzarətdə saxlamağa çalışırlar. Neçə ay o cür nəzarətdə saxlaya biləcək Mərkəzi Bank prosesləri? Bu, bir qədər, belə deyək ki, ilin sonuna yaxınlaşdıqca daha çox büdcə, ölkənin büdcəsinin taleyinə nasib olur. Yəni, bugün təəssüf ki, manatın taleyi yalnız bank sektorunda, pul dövriyyəsi sektorunda deyil, həm də büdcə, belə deyək ki, büdcə gəlirləri sahəsində olan vəziyyətdən asılı olacaq. Əgər təbii ki, hökumət bu il bilir ki, manatın məzənnəsini büdcədə 1.55-dən qoyub, doların məzənnəsini. Hökumət təqribən buna saxlamağa nail olur, istəyəcək. Ancaq əgər indiki durum gedərsə və iqtisadi proseslər indiki ardıcılıqla iqtisadi azalma davam edərsə, ilin sonuna da manatın məzənnəsində ciddi bir azalma qaçılmaz. Ancaq bunun, yenə deyirəm ki, kəskin devalvasiya formasında mı, yoxsa Mərkəzi Bank özü tədricən azaltmağa gedəcəkmi, bu artıq onların atacağı adımlardan asılıdır. Ancaq manatın məzənnəsinin aşağı düşməsi qaçılmazdır. Əksər ekspertlər bildirirlər ki, ötən il baş verən iki devalvasiyadan sonra hökumətin atdığı adımlar yetərli deyil. Siz necə hesab edirsiniz? Hökumət hansı adımları atmalı idi ki, onlar olmadı? Əslində, belə də bayaqdan dediyimiz ondan ibarətdir ki, hökumət xüsusilə birinci devalvasiyadan sonra bir sıra səhvlərə yol verdi. İkinci devalvasiyadan sonra isə proses nəzarət alma adı altında çox ciddi məhdudluğa yol verdi. Yəni, iqtisadi fəallığın məhdudlaşdırılması, valyuta axını qarşına alınması, təbii ki, bunlar zəruri adımlardır. Ötən ilin ortalarından üzbəri ölkədə sahibkarlıq mühitini, biznes mühitini yaxşılaşdırılması adı altında lisenziyaların məhdudlaşdı, sayının azaldılması, onların uzun müddətə verilməsi, nə bilim, onlara görə ödənişlərin iki dəfə azaldılması, investisiya təşviqi, mexanizmlərin tədbiqi və s. kimi adımlar atılır.
Ancaq bu addımlar daha çox sabit inkişaf dövrünün addımlarıdır. Bunlar böhran dövrünün addımları deyil. Böhran dövrü daha ciddi addımların atılmasını tələb edir. Özellikle bu dövrdə hökumət, Azərbaycan hökumətinin ümumiyyətlə atdığı siyasətlər çox müxtəlif siyasət elementlərinin ayrı-ayrı alətləri var və bunların heç bir sistemli xarakter daşımır. Ki biz deyək ki, hökumətin atdığı addımlar bu ardıcılıqla və bu proseslərə aparıb çıxarır. Elə deyil. O ən müxtəlif siyasətlərin müxtəlif elementlərini cəlb edici görünən alətlərindən istifadə edir. Lakin o alətlər bir-birindən ziddiyyət təşkil edir. Məsələn, bir tərəfdən investisiyaları stimullaşdırırsan, investisiyanın stimullaşdırılması addım atılırsan, ikinci bir tərəfdən ölkədə insarçılığın aradan qaldırılması istiqamətində heç bir ciddi addım atılmıyor. Məmur sahibkarlığın qarşısı alınmıyor. Qanunların işləməsi təmin olunmur. Və məhkəmələrin müstəqilliyi təmin olunmur. Yəni, bunlar çox vacib addımlardır. Hansı ki, əlində vəsaiti olan investor vəsaiti yatıranda məhz bu addımlara baxır. O təşviqlərə baxmır ki, nə təşviq olunur. Çünki, əgər insanlar mülkiyyət toxunulmazlığına zəmanətə əmin olmasalar, öz vəsaitini yönəltməyəcəklər. Bu yönəldiyi vəsaitin gəlirinin sadə əldə olmasına nail olmasalar, o vəsaiti yönəltməyəcəklər. Əgər siz bütün vergi, belə deyək, bütün yoxlamaları qadağan eləmisiniz, elə deyilmi, belə danışılır 2 il müddətinə. Ancaq bugün vergilərin inzibati qayda həyata keçirdiyi yoxlamalar hər şey dəyir. Bütün sistemi dağılır. Yəni, o cür təsirlər. Yəni, bu atılan addımlar ziddiyyətli xarakter daşıyır. Hələ ki, sistemli və bu böhranın aradan qaldırılmasına yönəlik addımlar yoxdur. Ən azı ona görə ki, hökumət ümumiyyətlə böhranın özünü qəbul eləmir böhran olduğunu. Hökumət deyir, bizim böhran yoxdur, bizdə iqtisadi böhran, sadəcə olaraq dünya iqtisadi böhranın Azərbaycana təsirləri var və biz bu təsirləri aradan qaldırmışıq, sabitliyə nail olmuşuq. Məhz nə vaxt hökumət iqtisadi böhranın mövcudluğunu qəbul edib, bu böhrandan çıxış yollarını real olaraq axtaracaq, onda biz görəcəyik ki, addımlar artıq sistemli xarakter almağa başlayır. Hökumətin iqtisadi yol xəritəsini də hazırladığı bildirilir. Artıq bildirilir ki, rayonlarda həmin yol xəritəsinin təqdimatı və müzakirəsi keçirilir. Detallardan xəbəriniz varmı? Sadəcə mətbuatda verilən məlumatlardan xəbərimiz var. Yol xəritəsi adlı bir sərəncam, yəni yol xəritəsinin hazırlanması ilə bağlı bir sərəncam ictimaiyyətə təqdim olunmuşdu. Yəni sərəncamda öz əksini tapmışdı və bununla bağlı işçi qrupu yaradılıb. O işçi qrupunun regionlarda görüşü hələ ki mətbuatdan verilən məlumatlar hansısa yol xəritəsinin təqdimatı deyil, hələ ki, işçi qrupunun özünün təqdimatıdır. Onlar nə istədiklərini bəyan edirlər. Ancaq əgər onlar bu görüşlərdən fikir toplanmasını ümid edirlərsə, o fikir toplanması, plan, proqram hazırlanmasına bağlı görüşlər bu xarakterdə olmamalıdır. Bunlar yəni gedir müxtəlif ictimaiyyət nümayəndələrini toplayırlar, müəyyən müzakirələr aparırlar, ölkədə həyata keçirilən siyasəti tərifləyib çıxıb gəlirlər. Yəni bu siyasət hazırlanması üçün fikir toplanması, təklif toplanması deyil. O daha ciddi məsələdir. O artıq daha fərqli belə deyək müzakirə üsullarından keçir. Yəni orada konkret mövzulara aid həmin sahəni bilən mütəxəssislərin, yəni həm praktik, həm elmi mütəxəssislərin cəlb olunmaqla ciddi müzakirələrin aparılması, tənqidlərin eşidilməsi və onların istiqamətində müzakirələr əsasında toplana bilər. Yəni bu baxımda biz bu istiqamətdə ictimaiyyətə hər hansı geniş bir müzakirələrin şahidi deyilik və nə sənəd hazırlanır, biz onu da bilmirik. Ancaq o yol xəritəsi adlı sərəncamda təqdim olunan istiqamətlər onu göstərir ki, o istiqamətlərdə ciddi yenilik yoxdur. Onlar ilə əvvəldən haqqında danışılan sahələrdir və o sahələrin bir çoxu bəyan olunan, məsələn, ağır maşın qayırma, metallurgiya, onlar heç vaxt Azərbaycanda inkişaf edə bilməz. Mən bilmirəm, hansı əsaslarla onun inkişafının əsas istiqamətləri göstəriblər. Yaxud göstərilən turizm və yaxud orada artıq elitar turizm adlandırırlar. Yəni, biraz fərqli-fərqli yanaşmalar mövcuddur. Yəni, bu nədən ibarətdir, qeyri-müəyyəndir. Yəni, o baxımdan hələ ki, o sənəddə təqdim olunan istiqamətlər özünü doğrultmayan istiqamətlərdir. Yəni, artıq Azərbaycanın keçmiş, artıq indiyəcən keçən yolu onu göstərir ki, o sahələr inkişaf edə bilməz. Yəni, fərqli yanaşmalar olmalıdır. Təbii ki, Azərbaycanın kənd təsərrüfatının inkişafı üçün çox əlverişli imkanları var. Bu sahəyə böyük investisiyalar tələb olunur. Sistemli yanaşma iş tələb olunur. Özdə artıq klassik ayır pambıqçılıq və yaxud tütünçülüyün inkişafı deyil. Doğrudan da düşünülmüş sahədə ixtisaslaşma tələb edən sahələr var ki, onların inkişafından keçməlidir. Məsələn, ənənəvi, ən vacib sahələrdən biri fındıq istehsalı, bal istehsalı və digər kimi deyirəm ki, konkret sahəyə yönəlik məsələlər olmalıdır. Və söhbət kənd təsərrüfatının inkişafından deyil. Kənd təsərrüfatını biz yalnız ona görə inkişaf elətdirməliyik. Birinci bu ərzaq təminatı üçün vacibdir. Ən vacibi isə bu emal sənayesinin inkişafı üçün olmalıdır. Ölkə sənayeləşməyə doğru getməlidir. Kənd təsərrüfatına və yaxud kənd təsərrüfatı özü də elə neft sahəsi kimi xam alyuminium sahəsi. Biz bu sahənin üstündə uzun müddətli inkişaf qura bilmərik.
Biz yalnız kənd təsərrüfatı məhsulların emalına əsasından sənayenin inkişaf elətdirsək, bu, belə deyək ki, davamlı inkişafı ola bilər. Və nəhayət, ümumiyyətlə Azərbaycan inkişaf istəyirsə, onun birinci mərhələsi təhsildən başlamalıdır. Azərbaycanda təhsil islahatları görünür xarakter daşıyır. Hələ ki, Azərbaycanda cəmiyyəti savadlı, bilikli, qabiliyyətli, müasir təfəkkürlü, müasir mürəkkəb texnologiyaları da yarada bilən və onlardan istifadə edən insanlar yetişdirməyə doğru inkişaf götürünü biz görmürük. İnsan kapitalından çox danışırıq, ancaq bu proseslər insan kapitalının inkişafını aparmır. Və yaxud ən azı inkişaf mənfi yüklü insan kapitalına gedir. Yəni, hansı ki, o bu cəmiyyətdə daha çox, belə deyək də, xırda fürsətlərdən yararlanma, hansısa əlinə düşən girevələrdən istifadə etmə, yerli-yersiz tərif söyləmə, yaltaqlanma, korrupsiya, rüşvətxorluğa meyillik, bunlar formalaşdırır. Bu mühit onu daha çox formalaşdırır. Nəinki bizə qabiliyyətli, belə deyək ki, gələcəyə yönəlik müasir texnologiyalardan istifadə edə bilən insan olsun. Sizcə, nə səbəbdən iqtisadi yol xəritəsinin hazırlanmasında hökumət müstəqil, savadlı ekspertlərin fikirlərindən, təkliflərindən istifadə etmədi? Bu sual təbii ki, hökumətə ünvanlanmalıdır. Təbii ki, o deyə bilərlər ki, müəyyən kadrlar cəlb olunur. Məsələn, belə deyək ki, əvvəllər müxtəlif beynəlxalq təşkilatlarda çalışan və yaxud akademik dairələrdə çalışan müəyyən gənclərin bu prosesə cəlb olunmasını görürük. Lakin bu sistemli deyil. Yenə deyirəm ki, ayrı-ayrı insanların bu prosesə cəlb olunması yenə də adamda belə təsəvvür yaranır ki, onlar bu adamları cəlb edirlər ona görə ki, xarici göstərsin, abi, görürsünüz, biz bunları cəlb edirik. Bacarıqlı olan, sözü deyə bilən, savadlı insanlar cəlb olunur. Bu, sistemli xarakter daşımır. Bu da onu göstərir ki, hökumət köklü islahatlara hazır deyil, köklü islahatlara getmək istəmir. Söhbət, yenə deyirəm ki, ümumiyyətlə inkişaf olan ölkələrə baxsaq, bu ölkələrin hamısının inkişaf hakimiyyətin bölüşdürülməsindən keçir. Siyasi hakimiyyət bölünməlidir. Yəni, bilirik ki, bu dövlətdə siyasi hakimiyyət, qanunverici hakimiyyət, icra hakimiyyəti və məhkəmə hakimiyyəti. Mütləq bir-birinə elə sistem qurmalı, bunlar qarşılıqlı bir-birinə nəzarət edə bilsinlər və biri o birisindən arasılı olmasın. Ən vacibi, bu hökumət hələ ki, müstəqil vətəndaş cəmiyyətinin və medianın inkişafını qəbul edə bilmir. Bu da hakimiyyət bölgüsünün bir istiqamətidir. Bunlar çox önəmli istiqamətlərdir və eyni ilə inkişaf haqqında konsepsiyalar hazırlamaq elmi ictimaiyyətin, müstəqil ekspert qisminin işidir. Yəni bunlar, o qisim bunları işlə bilər ki, bunlar tənqidə dözümlü olsunlar, tənqidi davranış, tənqidi yanaşmaları olsun. Bunlar baş verən proseslərin məhz mənfi tərəflərini görsünlər ki, onları aradan qaldırmaq, çatışmayan cəhətlərini görsünlər ki, onları aradan qaldırmağa meyilli olsunlar. Bu cür tənqidi təfəkkür tədricən inkişaf formalaşdırır. Çünki baş verən proseslərin çatışmazlığını görmək, onu aradan qaldırmaq üçün zəruri olan alətləri, tədbirləri düşünməyə vadar edir və tədricən o istiqamətə gedir. Ancaq indiki halda siz diqqət yetirin. Biz illər uzun danışırıq ki, məmur sahibkarlığı ləğv olunmalıdır. Elə deyilmi? Məmur sahibkarlığını hələ ki, bunlar ləğv etməyə çalışmırlar. Məmurların gəlir bəyannaməsinin təqdim olunması varmı? Yoxdur. Bunlar ən vacib elementlərdir. Əgər biz ölkədə rəqabətli mühit formalaşdırmaq istəyiriksə, sahibkarlıq bu məmurların nəzarətindən çıxmalıdır. Rəqabət mühit formalaşmalıdır. Bunun üçün məmurların gəlir mənbələri açıq-aydın cəmiyyətə elan olunmalıdır. Ki onlar gəlir götürən sahələr, sahibkarlıq sahələrinə müdaxilə edə bilməsinlər. Dövlət maliyyəsində şəffaflıq artmalıdır. Biz fikirləşirdik ki, dövlət büdcəsi, neft gəlirləri azaldıqca dövlət büdcəsində şəffaflıq artmasına meyilli olacaq. Ancaq əksinə daha qapalılığa meyilli olur. Biz heç də yəni son zamanlar müxtəlif növ elektron sistemlər tətbiq edirlər, ancaq bu elektron sistemlər heç də şəffaflığı hələ ki artırmır. Onlar ola bilsin ki, birbaşa belə deyək ki, məmur insan münasibətlərini, vətəndaş münasibətlərini aradan qaldırır. Ancaq bu hələ rüşvətxorluğun korrupsiyalardan qaldırılmasını təmin edən mexanizmlər deyil. Bunlar onun üçün alətdir, ancaq bu bir mənalı olaraq onu təmin etmək iqtidarında deyil. Yəni bu baxımdan nə vaxt bir hiss olunsa ki, hökumət həqiqi mənada məmur sahibkarlığından imtina edir, bunu aradan qaldırmağa çalışır, rəqabətin inkişafına çalışır. Hökumət məmurların gəlir bəyannaməsini, gəlirlərin açıqlanmasını ortaya qoyur. Ən vacibi hökumət özü qəbul etdiyi qanunları özləri də əməl edir. Yəni qanunlar hamı üçün bərabərdir. Yəni bu prinsiplər əməl olunmaq istiqamətində gedir. Və ən nəhayət məhkəmələri icra hakimiyyətinin nəzarətindən kənara çıxarıb müstəqil məhkəmə sisteminin olmasına çalışır. Onda biz biləcəyik ki, islahatlara doğru addımlar atılır. Qalan bütün addımlar, yəni indiki çərçivə, institusional çərçivə daxilində bizim inkişafa nail olmamız mümkün olmayacaq.
Ölkədə iki devalvasiyadan sonra problemli kreditlər məsələsi də aktuallaşıb və daha çox da dollar kreditlərinin qaytarılmasında problem var. Sizcə hökumət niyə problemin həllində maraqlı deyil? Devalvasiyanın nəticəsində dollarlaşmanın səviyyəsinin artmasında və əhalinin dollar kreditinin artmasında hökumət birbaşa məsuliyyətləşir. Bu, biznes riskindən də yaranmıyor. Bu, birbaşa hökumətin tənzimləyici fəaliyyətindən yaranan bir elementdir. Yəni, bu yük vətəndaşların üzərində biznes riski olaraq ortaya çıxmıyor. Bu, çox önəmlidir. Biznes risklərini insanlar başa düşməlidir, qəbul edir və özləri yerinə həyata keçirməlidir. Yəni, o riski özləri ödəməlidir. Ancaq, hökumətin atdığı adımların nəticəsində yaranan risklərdə hökumət əhaliyə ortaq olmalıdır. O, proseslərin ödənilməsində hökumət iştirak etməlidir. Birinci, devalvasiyadan sonra məqsədyönlü şəkildə bütün əmanətlərin, bütün kreditlərin dollarlaşması prosesi baş verdi. Bunun qarşısı alınmadı. Və nəticədə dollar kreditlərinin artması baş verdi. Banklar manat kreditlərindən imtina elədilər, ancaq dollarla kredit verdilər. Və ikinci devalvasiya nəticəsində əhalinin birdən-birə az bir müddət ərzində, belə deyək ki, banklara olan borc yükü 3,5 milyard artdı dekabrda. Bu 3,5 milyard yükün artmasında hökumət və Mərkəzi Bankın siyasəti yenirəm ki, bilavasitə bu prosesdə iştirak edib. Onların atdığı adımların nəticəsi olub. Bu biznes riski deyil. Və bu problemin həllində mütləq hökumət və Mərkəzi Bank iştirak etməlidir. Biz bunu dəfələrlə demişdik. Yəni, bu kanalda olan verilişlərdə dedik, müxtəlif qruplar, ekspertlər hökumətə təkliflər verdilər ki, bu problemin həllində yardımçı olmalıdır hökumət. Özdə söhbət yalnız vətəndaşa yardım etməkdən getmir. Bu, həm də bank sisteminin problemin həllində yardım göstərməkdən ibarətdir. Ona görə ki, hökumət hər hansı bir bankı sağlamlaşdırmaq üçün, orada kimlərin isə biznes riski adı altında olduğu kreditləri ödəmək üçün söhbət beynəlxalq bankdan gedir. Hansısa sahibkarlar böyük həcmdə kredit alıblar, kredit qaytarmayıblar. Onun sağlamlaşdırılması üçün dövlət büdcəsinə vəsait ayrılıb. Bu yol verilməz idi. Ona görə ki, söhbət biznes risklərindən gedirdi. Bunlar onu başa düşməlidirlər. Ancaq indiki halda hökumətin özünün atdığı adımdan yaranan riski aradan qaldırmağa yardım eləmir. Halbuki siz təsəvvür edin bu 3,5 milyardın heç olmasa 1 milyardına hökumət yardım göstərsəydi, hansısa formada, bu vəsait banklara daxil olasıydı, problemli kreditlər indiki qədər artmayasıydı, banklar indiki kimi böhran vəziyyətinə düşməyəsiydi və belə deyək, bank sistemində bir o böhranın dərinləşməsini qarşılanardı və eyni ilə proseslər biz kredit sektoruna yönəldib, faiz dərəcələrinin aşağı salınması istiqamətində adımlar atılsaydı, bir iqtisadi fəallığa nail olmaq mümkün idi. Yəni, hökumət əslində bu problemi həll etməməklə bank sistemini daha da böhrana sürüklədi, əhalini daha da böhrana sürüklədi. Yəni, artıq o iqtisadi fəallığın mənbələri kəsildi. Və indiki halda da siz təsəvvür edin ki, elə yüksək kredit faizləri müəyyənləşdiriblər ki, indiki mühit şəraitində o krediti alıb, gəlir götürüb o krediti qaytarmaq mümkün deyil. Deməli, iqtisadi fəallıq aşağı düşür. İqtisadi fəallıq səngiyibsə, bankin resurslarına ehtiyac yaranmır. Bank da kredit verə bilmir. Yəni, artıq belə bir qapalı sistem formalaşır və hökumət hələ ki, o qapalı zənciri qırıb, hansısa məkandan irəliyə getmək haqqında düşünmür. Bəzi banklar kreditləşməni bərpa eləyiblər. Vəziyyət düzəlir mi sizcə? Ümumiyyətlə, bərpa eləmək söhbəti gəlin belə deyək. Ümumiyyətlə, Azərbaycan bank sistemində kreditləşmə ilə bağlı problemlər var idi. Azərbaycan bank sistemi neft gəlirləri dövründə faktiki olaraq renta yönümlü bir gəlir formalaşmaya keçmişlər. Yəni, onlar belə deyək ki, 30-35% ilə kredit verməklə, hətta 40% çatırdı kreditlər, faiz dərəcələri. Əhalidən belə deyək ki, kredit ödü verirlər. O dövrdə böyük neft pulları vardı və istər-istəməz bu pullarda müəyyən gəlir götürmək mümkün idi. İndiki halda bu qədər yüksək faizlərlə kredit vermək çox çətindir. Bunu ancaq məcbur olan insanlar alacaqlar. Yəni, təbii ki, bir də belə deyək ki, krediti kimlər ala biləcək? Həmin banklara yaxın olan iri oliqarx strukturlar, holding strukturlar. Onlar bu kreditləri alıb vəsait yönəldə bilərlər bu və ya digər sahələrə. Və yenə deyirəm ki, yenə biz qapalı bir kiçik məmur oliqarx sahibkarlığı sistemində bunu ödürük. Ancaq geniş mənada kreditlərin təmin olunmasına haradan söhbət gedə bilər? Artıq məhdud şərtlər elədir ki, kredit almaq istəyən insanlar üçün gəlirlərin səviyyəsində məhdudiyyətlər var, elə deyilmi? Yəni, aylıq gəlirlər nə qədər olmalıdır ki, onların ödənişləri, kreditə görə ödənişli aylıq gəlirlərin 70%-dən çox olmasın.
və digər. Yəni bu cür məhdudiyyətlər artıq o imkanları məhdudlaşdırır. Yəni bu gün bankların kreditləri verməsində olan o yeni belə deyək bərpa prosesi hələ ki nisbi xarakter daşıyır. Ciddi bir əvvəlki iqtisadi canlanmaya gətirib çıxara biləcək bir canlanma deyil. Yəni ən azı Azərbaycan iqtisadiyyatının indiki belə deyək o iqtisadi fəalın canlandırılması üçün zəruri olan həddə deyil. Faiz dərəcəsinin aşağı salmasına ehtiyac var. Təbii ki, burada inflyasiya da nəzərə alınmalıdır. Və belə deyək ki, bunun əsasında da bankların real sektoru maliyyələşdirməsinə ehtiyac var. Yəni bu barədə danışanda biz bir şeydə diqqətə saxlamalıyıq. Ümumiyyətlə verilən kreditlər bankların resurslarıdırmı, yoxsa dövlət büdcəsindən ayrılan güzəşli kreditlərdirmi? Hələ o da araşdırılmalıdır. Yəni söhbət ondan gedir ki, məsələn, dövlət büdcəsi sahibkarlığa kömək milli fondunun vəsaiti var. İndiyəcən biz zaman-zaman deyirik ki, bu fondun vəsaitləri daha çox kiçik orta sahibkarlara, özdə xüsusilə hər hansı digər gəlir mənbələrinə müraciət etmək imkanı olmayan təşəbbüskər insanlara verilməlidir. Ancaq bu kreditlərin demək olar 90%-i böyük holding qruplarına verilir. Məsələn, Azərsun Holding təqribən sahibkarlara kömək milli fondundan çox böyük həcmdə 50-dir yoxsa 70 milyona qədər indiyəcən kredit alıb. Niyə Azərsun Holding özünün bu qədər geniş imkanları ola-ola o müəssisələri niyə öz vəsaiti hesabına və yaxud banklardan aldığı kreditlər hesabına etməməlidir? Sahibkarlığa kömək milli fondunun vəsaiti hesabına etməlidir. Eyni ilə digər holdinglər. Yəni, sahibkarlığa kömək milli fondunun vəsaiti heç bir halda hər hansı holding qruplarına daxil olan sahibkarlara və yaxud o qruplara daxil olan müəssisələrə verilməməlidir. Çünki onların maliyyə imkanları, onların banklara çıxışları var. Onlar daha ucuz, yəni daha belə deyək ki, sərfəli şərtlərlə kreditə əl çatanlığı var. Sahibkarlığa kömək milli fondunun vəsaitləri kredit resursu, yəni onlar da güzəşli kreditlərdir. Bir mənalı olaraq yalnız kənar başqa mənbələrdən kredit almaq imkanı olmayan təşəbbüskər insanlara verilməlidir ki, onlar daha çox sayda sahibkarlıq subyekti formalaşsın, onların içərisindən rəqabət şəraitində, belə deyək ki, Azərbaycan iqtisadiyyatının inkişafı apara bilən sahibkarlar yetişsin. Ölkə banklarını nə gözləyir Azər müəllim? Məsələn, ilin əvvəlindən 6 bank bağlandı. Artıq Mərkəzi Bank bankları bağlaya bilməz. Bu işə Maliyyə Bazarlarına Nəzarət Palatası nəzarət etməlidir. Sizcə, palata bu addım atacaqmı? Azərbaycan bank sektorunun onsuz da əvvəllər də kifayət də rəqabət olmayıb. Yəni, bu sektorda da bir insarçılıq mövcuddur. Yəni, bankların sayının çox olmasına rəğmən, o bankların özünün də arxasında dayanan kiçik bir qruplar var ki, o banklar onlara məxsusdur. Və eyni ilə biz banklara baxsaq, o bankların kredit resurslarında həddindən artıq yüksək təmərküzləşmə var. Yenə də o kredit, onların verdikləri kredit resurslarının 70%-dən çoxu onlara aid daxil olan, onlara yaxın olan bir qrup insanlara sahibkarlara verilir. Və təbii ki, belə bir şəraitdə bank sektorunda da bir sənsansız rəqabətdən danışmırıq. Və bu baxımdan son illər bank sektorunda atılan addımlar əslində həmin o təmərküzləşmənin artmasına xidmət edirdi. Bundan sonra Maliyyə Bazarları Nəzarət Palatası hansı addımlar atacaq, nə dərəcədə bu sektorda rəqabətli mühit formalaşdıracaq? Təbii ki, bu yalnız onun addımlarından asılı deyil. Bu bayaqlar dediyimiz məmur sahibkarlığının qarşısının alınması istiqamətində hökumətin nə dərəcədə addımlar atmağından asılıdır. Yəni, bu addımlar atılmayacaqsa, Maliyyə Bazarları Nəzarət Palatası ciddi bir irəliləyişlərə nail ola bilməyəcək. Bunlar bir-birindən bağlı məsələlərdir. Hələ ki, Maliyyə Bazarları Nəzarət Palatası yeni yaradılmış qurumdur, müəyyən araşdırmalarla məşğuldur. Yaxın vaxtlarda onlar islahat istiqamətlərini də bəyan elədilər. Yəni, belə deyək ki, haqqında zaman-zaman danışdığımız islahat istiqamətlərini deyirlər. Ancaq bayaqdan burada dediyimiz elementlər təmin olunmasa, təbii ki, o islahatların nə dərəcədə irəli gedəcəyini söyləmək çətindir. Yəni, bir məsələ var burada. Ayrı-ayrı qurumlar İslahat yönümlü müəyyən addımlar atırlar. İslahat yönümlü addımlar. Ancaq bunlar sistemli və ardıcıl xarakter daşımır. Və nəhayət, hər hansı bir təşkilatın, yeni təşkilatın yaradılması belə institusional islahat deyil. İnstitusional islahat davranış qaydalarının, normalarının dəyişilməsi və həmin davranış normalarına ümumiyyətlə əməl olunmasıdır. Hələ ki, biz bunu görmürük. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız iqtisadçı ekspert Azər Mehdiyev idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.